Deməli, əziz dostlar, Ameya Ramiz Mehtevin istifası ilə bağlı açıqlama yayıb. Ameya Ramiz Mehtevin istifası ilə bağlı məlumat yayıb. Qafqaz İnfonu xəbərinə görə qurumdan bildirilib ki, bu gün Ame rəyəsət heyətini icazə keçirib. İzlashtamiyanın prezidenti akademik Ramiz Mehdiyev və rəyəssət heyətinin digər üzvləri iştirak ediblər iclası. Giriş sözü ilə açan akademik Ramiz Mehdiyev son günlər akademiyaya və şəxsən onun özü haqqında yayılan məlumatların heç bir təsiri olmadan yaşı ilə əlaqədar AMEYA-dakı postunu tərk etməyə qərar verdiyini bildirib. Baxın, ha, adamın hitkəsinə baxın. O deyir ki, onların heç bir təsir olmadan yaşımla əlaqədar istifa verirəm. Akademiya böyük yol keçib və daim dövlətin yanında olmalıdır. Alimlərimizin fəaliyyəti də bu yöndə olmalı, bütün işlər dövlət siyasətinə uyğun qurulmalıdır. Prezident İlham Əliyevin Akademiya prezidentinin fəaliyyətinə hər zaman yüksək qiymət verdiyini deyən Ramiz Mehdiyev yaxın tarixdə ölkədə ondan başqa heç kəsə Heydər Əliyev ordeninin verilmədiyini xatırladıb. Mən ümid edirəm ki, o orden Haqqın olmayan o orden də alınacaq sizdən, hörmətli akademik. Cənab prezidentin mənə münasibəti çox istidir. Mən həmişə bir əqidəyə sadiq olmuşam. Əvvəl dövlət, sonra şəxsi məsələlər. Cənab prezident İlham Əliyev və Fədər Əliyevin siyasətini həyata keçirir. Alimlərimiz, akademiyanın üzvləri də bu yolda prezidentin yanında olmalydılar. Güya onlara mane olan sən idin. Başqa heç kim yox idi. Akademiya prezidenti Stefa Ərzəsi ilə dövlət başçısına müraciət edəcəyini bildirib, akademik Ramiz Mehdyev 2 il 4 ay ərzində birlikdə çalışdığı rəyəssət heyəti üzvlərinə təşəkkür edib, pandemiya səbəbindən elmimiz adına bəzi uğurlu layihələrin həyata keçirilə bilməməsindən təəssürününü çatdırıb. Biz bu ili təəssüflə qeyd etmişik ki, siz o akademiyanın başında olmusunuz və bu gün də Heydər Əliyev ordeni ilə belə fəxr etməyin. O orden sizin haqqınız değildi. Mənə belə gəlir, mənim şəxsi ehtimalım, şəxsi fikrimdir. Mənim elə gəlir ki, o orden də sizin əlinizdən alınmalı idi.